Kanal 13 xəbər verir ki, Mehman Hüseynov məmur villasının çəkilişindən qayıdarkən polis tərəfindən saxlanılıb. Mehman Hüseynov və onunla bərabər olan bloger Ülvi Həsənlilin harada saxlandığı məlum deyil. Saxlanılmazdan əvvəl bu barədə Mehman Hüseynov özünün Facebook hesabından paylaşım edib. Çəkilişdən gəlirdik. Post patrul xidməti və yol patrul xidməti tökülüşüb yolumuzu bağlayıb. Bizi saxlayıblar. Səbəbi soruşanda rəis belə göstəriş verib dedilər. Yenə jurnalist ovuna çıxıblar deyəsən. Qeyd edək ki, daha sonra Mehman Hüseynov onları Abşeron rayon polis idarəsinə apardıqlarını qeyd olaraq paylaşıb. Azadlıq qəzeti isə blogerlərin baş mütəşəkkil cinayətkarlıqla mübarizə idarəsinə aparılması barədə xəbər verib.